Hörmətli izləyicilərimiz, xəbərə keçməzdən əvvəl videonu bəyənməyiniz və kanala abunə olmağınız xahiş olunur. Azərbaycan cazının veteranı, bas gitaracı, əməkdar artist Emin Həsənov vəfat edib. Ölkə TV-nin məlumatına görə, bu barədə caz musiqiçisi, bəstəkar Azərbaycanın xalq artisti Salman Qəmbərov paylaşım edib. Allah rəhmət eləsin. Azərbaycanın xalq artisti, kinorejissor Ramiz Əzizbəyli infarkt keçirib. Bu barədə reporta sənətçinin ailəsinə məlumat verilib. Xalq artisti hazırda xəstəxanada müalicə olunur. Ramiz Əzizbəyli artıq 2 həftədən çoxdur. Koronavirusa yoluxub və müalicə alır. Bir neçə gün əvvəl infarkt keçirdiyi üçün xəstəxananın reanimasiya şöbəsinə köçürülüb. Vəziyyəti sabit ağırdır. Qeyd edək ki, 72 yaşlı xalq artisti Zığ qəsəbəsində yerləşən koronaviruslu xəstələrin müalicə aldığı modul L hospitala yerləşdirilib.